Hamıya salamlar. Bu video həsr olunur brownie desertinə. Bitonuş şokolad sevdənləri üçün ən sevimli desertlərdən biri ola bilər. Resept çox sadədir. Heç bir gözləmək, soyuducuya göndərmək prosesləri burada yoxdur. Bir dənə vaxt aparım burada nədirsə şokoladla kərə yağı əridinəcək. Qalan bütün ingredientlər hamısı videoda qarışdırılır və göndərilir sobayə. Şokoladı hırda doğradıqdan sonra kərə yağı ilə bir yerdə qazanda bir az suyu qoyub qaynar olan kimi üstünə hoversti qabı da, dəmir qab şəkli ilə nəzarətdir. Əlbəttə ki, plastik yox. Bu ruh ki, ərisin. Nəridikdən sonra Bu çilik tutan qalanları bir yerdə qarışdırmaq. Hamısının bir-birə əlavə edib mikserlə başlamaq olar qarışdırmağa. Amma ən yaxşısı odur ki, şəkər tozu, duz və vanilyanı və yumurtanı ən birinci bir yerdə qarışdırmaq, çünki kristallar qalmasın deyə damla-əlesin. Sonra əlavə etmək, əridilmiş şokoladı və unu. Hm, kakoy to uzveri, dumayu, shokolad. Ve, na khirda, dohranoy luch shokolad. Şiqalad. Dorannoy shokoladın roli vardı odaki, hazır browny necəndə hər o tikələr fərdilmiş halda qalacaq. Ona görə bu həddindən artıq şokoladlı şokolad deyil, şokolad şokoladın içində. Mən reseptdə işlədirəm 70%lı şokolad. İstəyə görə əlbəttə ki, hər cür şokolad istifadə olaraq burada. Çəyin yaxşısı burada şəkər tozu yoxlar balans yaratmaq üçün bütün şokoladlı. şokoladı, doğranmış şokoladı əlavə etdikdən sonra əlbəttə ki, onu mikserlə qarışdıraraq videoda gördüyünüz kimi formanı kağızla bükmək lazımdır, çünki browni-ni rahat içindən çıxarmaq üçün. Forma əlavə etdikdən sonra biraz titrədirəm ki, kitab yaxılsın formasına və sobaya 180 dərəcədə əvvəlcədə qızdırılmış sobada 20-25 dəqiqə. Browni tam bişmiş qalır. Oradan orda tər həmişəndən alınaldı. Soyudur qoyuruq soyumağa hər dəsa yarım saat, 1 saat. Soyulduqdan sonra başlamaq olar yeməyə. İsməsləyə də buna verməyə. Buan vanille plan verildi. Gördüyünüz kimi çakoladiz nəzər əridinir qələt tərəfində. Və vanille morojlar, dondurma çox gözəl bir dadı var. Nuş olsun və Görünüş kimi yaddımdan çıxdı özümü səndə doğrulanmış babamla beləmə. Sağolsun.